Ötən gün Müdafiə Nazirliyində xidməti müşavirə keçirilib. Müşavirədə Azərbaycan-Ermənistan dövlət sərhədindəki vəziyyət və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti geniş təhlil edilib. Müdafiə Naziri Zakir Həsənov silahlanmaya qəbul edilmiş yeni silahların və texnikanın tətbiqinə hər an hazır olmaqla bağlı tapşırıqlar verib. Hərbi ekspertlər hesab edirlər ki, Fərrux səfərindən sonra keçirilmiş bu müşavirə ordumuzun mümkün təxribatlara qarşı layiqli cavab verməsi baxımından əhəmiyyətlidir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov bugün mərkəzi komanda məntəqəsində keçirilən xidməti müşavirədə bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədi ilə real döyüş şəraitinə uyğun intensiv təlim və praktiki məşqlərin keçirilməsi, həmçinin hərbi hissələrin qarşısında duran döyüş tapşırıqlarının dəqiq və vaxtında icrasına daim hazır olması barədə tapşırıqlar verib. Hərbi ekspert Üzeyir Cəfərov deyir ki, Fərrux zəfərindən dərhal sonra Müdafiə Nazirinin rəhbərliyi ilə keçirilən bu müşavirə ordumuzun mümkün təxribatlara qarşı adekvat cavabının daha tutarlı olması baxımından vacibdir. Mütəmadi olaraq Azərbaycan ordusunun arsenalına ən müasir silahların daxil edildiyini deyən hərbi ekspert bu silahlardan yüksək səviyyədə istifadə bacarıqlarının formalaşmasının qarşıya qoyulan əsas tələblərdən biri olduğuna diqqət çəkib. Üzeyir Cəfərov vurğulayıb ki, Rusiya sülh məramlıları üzərlərinə düşən vəzifələri yerinə yetirə bilmirlər. Hərbi ekspert vurğulayıb ki, sülh məramlılar onlara aid olmayan işlərlə məşğuldurlar. Üzeyir Cəfərov əlavə edib ki, Rusiya Müdafiə Nazirliyinin Fərrux zəfəri ilə bağlı açıqlaması ikitərəfli münasibətlərə zərbə idi. Belə məsuliyyətsiz açıqlamalardansa, sülh məramlıların üzərinə düşən öhdəliklərin icrasına yönəlik addımlar atılsa, bölgə üçün daha faydalı olar deyə ekspert vurğulayıb.